Bərdə rayonunun Lənbəran kəndi ərazisində minik avtomobili kanalı aşıb. APA-nın yerli bürosunun xəbərinə görə sürücünün idarə etməni itirməsi nəticəsində avtomobili aşaraq su kanalına düşüb. Avtomobildə olan qadın sərnişin 1973-cü il təvəllüdlü Həsənova Sədagül Qəşəmqızı həyatını itirib. 4 nəfər isə müxtəlif bədən xəsarətləri alıb. Yaralılar Gəncəşəhər Gülüstan qəsəbə sakinləri 1988-ci il təvəllüdlü Mirsəyeva Günel İbrahimqızı, sürücü 1993-cü il təvəllüdlü Xuduzadə Ceyhun İlhamoğlu, 1972-ci il təvəllüdlü Həsənova Heyran Kamranqızı və 1991-ci il təvəllüdlü Mirsəyev Səxavət Yaqub oğlu Bərdə Mərkəzi rayon xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı araşdırma başlanılıb.